Salam dostlar, sizinlə mən Emilov və biz bu gün oynayacağıq Terraria 1.20 rahatlayım 1.4. Dostlar, bildiyim kimi uşa bir aydır ki mən video çəkmirəm. Necə deyim, adam çəkmək istəmirdi, prosto nə bilmiyor, ürəyim istəmirdi. Amma indi gördüm ki uşa bir aydır keçib. Və şu dostlar, çalışdığım qədər çox tez videoları paylaşacağım. Mən nə qədər olsa da tez də prosto belə video çəkirəm, deyirəm ki, axıra kimi çəkəcəm, amma qoyub əslində çıxıb gedirəm. Elə deyil, prosto. Həm həyatı da arada bir, nə deyim, işim də olur, çəkməmək də istəyirəm belə adam. Yəni, özünüz bilirsiniz də ərinmək nə deməkdir, elə mən də onun kimi bir şey yollam. Hə, qəşək, birinci videonu çəkmişəm, indi bilmirəm nə inəmək lazımdır. Yaxşısı, gəlin gedin, qabağa yol aşmamışdan əvvəl qabağa gedin və bu quyuyu axıra kimi gedin. Gördüyüm kimi burada bir dənə ev tapıb sandıq qazmışıq, amma indi onun yeri deyil. Qaçağın indi o mağaraya və görək indi nə var evimizi. Daha önce dostlar, belə nə tərdiyim, indi qaçacaq ora, mən videoları hər dayandırıb çıxacağım burada. Çünki çox şeyi görsətmişəm sizə. Və belə də indi maraqlı oynayıb çəkəcək. İndi gedirik bura, ya Allah deyib gedək. Tamam, uşa yaxınlaşdıq deyə buradayıq. Bura az istəyirsə alov qoyağın. Oradan laf yaxşı olur. Bu söz oldu. Uşa axşam düşür, yaxınlaşır axşama. Bəs sizə oyun acıdır. Səsini alamayıb prosto. Mikrofon tuxtadı. Sizə səsini aldıq. Bəndə verim. Ağırmayı. Səs yaxşıdır. Mahnını çox da qulaşmaya işitmək istəmirəm. Oo, burada FPS yayı azaldı. Qışı sandıq və sandığın içində zibil. Başqa işlə. Sandığı özümüzdən götürəyim. Ekonomiya dışıq. Papanlıq qoyun içində. Sən? Öldürmə. Çıxı, buradayıq. Qəşək, nədir? Ha, platina ruda qəşək. Platina tapdıq. Və bunları qırmayacaq, çünki çox da ehtiyac deyil, lazım deyil. Və indi ən böyük lazım olan bizə sandıqdır. Və adını çək qulağını vur, amma evin qulağı yoxdur. Tuzağa düşmüşdü, yaz qalıb. Neyse, bu da bizim ikinci sandığımız, yox, üçüncü deyil. Açaq görək içində nə var. Boss var. Glass Cthulhu. Göz Cthulhu. Qaçağı yavaş. Bunda nə var? Bunda heç bir şey yoxdur, amma bunda heç olmasa dördüncü vurulmaqda haqqına. Yavaş qurd. Qıraq özümüzdən götürək. Nəsə, qəşək, maraqlıdır. Abca, mən də Terrariyadan ötəri darıxmışam, çoxdan da girmirəm. Görək, burada nə var? Yavaş, qurd yeri gək burdan. Alovu hara qoyaq, ya belə. Qurd mən bezdirdik. Səhə, öldü yerə burada da. Var burada bu üçün. Yaxşı, onu da ora bura. Birazdan gələrik. Gəlin biraz. Lap altı yeni. Yer açarın. Sizsiz belə. Bezdirdik bu torra. Oho! Hörümçək yuvası! Eşşək! Süper! Hörümçək yuvasını tapdıq. Hörümçək yuvası çox vacibli şeydir. Dediyim kimi, prezivativ üçün lap yaxşıdır. O döyüşçü var ya, nə lazımdırsa yaradır ya, o köməkçilər. Bak, prezivativ odur. Nəsə, indi anyonumuz var, qəşə bir dənə aksesuarımız var. Amma saxlayarıq bunu, tullamayacağım. İndi yenə həmək kimi orada görüşərik. Prosto sizi belə gözlətmək istəmirəm. Son demək istəyirəm ki, axşam düşür. Vay Allah, indi oraya getmək var. Səhə, buradayıq. Aha, indi bura bildik ki, uşaq bura apasını yerdir bu. Quyu, onun üçün də ki, oraya getməyəcəyik. Burada yaxşı su var, üstün üstünə hərtanlar ölməyəm. Bəzilərə məncə demiş ola bilər ki, bu uşaq oyundur. Uşaq oyun deyil, dostlar. Rəsiyyədə girib baxsaz, 2-2 oğlanlar, nə bilim, kişilər oynayır. Prosto heç bir oyunun uşaq baladası olmur. Olur ya, o belə qız oyundur, nə bilim, uşaq oyunları da ora yazılır ki, uşaq oyun üçün. Amma uşaq oyun deyil də, prosto bu vıcıvan yəni, Terraria. Belə deyim. Və kimin nə xoşuna gəlir, oynayır. Kimsə deyən kimi ki, uşaq oyundur, onu sırazı oyundan ucu, əlinizi niyə özürsünüz? Belə yolcaya deyin.
Yo yo, tez sen git. Geçip buradan. Işır. Удачи, dostlar, gördüğünüz kimi mananı xeşdir, magiçiski urun. Şey üçün de, o sihirli üçün. Ben de dediğim kimi her bir silah işlediceğim ben. Hiç bana fark edildi yoktur, sihirli ya boyun. Siz de hele eleyin, əmrinizi başladığınız vaxtı. Nə silah istiyorsanız giyin, amma aksesuar bir de... Silah, oy, ne danışıram, aksesuar bir de paltarınızı boyun üçün giyin, o kalkanınızı. Çünkü boyunun kalkanı bərk olur, güclü olur da. Və aksesuarları da ki, yaxşı olur. Das, ən çox aksesuar şey üçün olur da, silah üçün boyunu. Şey, nədir bu? Gümüşdür. Gümüşdür. Serebrın ayarı da. Yığırıq, görək nə qədər çıxacaq. Azca qaldı ki, yığdı qutardıq. Serebro yaxşı sayıdadır. Gümüş yaxşıdır. Bölgü 40'dan artıqdır. Görək bir 50 var. Yox, 46 dənə. Biz deyil, süper dəyəl aldı. Yaxşı içi gəldi yeri. İndi bura düşmək var da. Aha, bir dənə qeşə qoyur. Amma qoyurlar ucaq yuxarı çıxadır, biz bizə də yuxarı lazımdır. Başı başa düşməliyik, amma buradakı aşağıdan təkcə bu yoldur. Bu yolda ki nə var? Görək, nə edirik? Başdıranın ki öldüm. Bu da mənim ölümü. Görüm, qaça bilsəm yaxşı olacaq. Oh, qişək. Qaça bildim. Yox, bura girmək çox apasındır. Tövsiyə oldu ki, girməyəm. Sol-sola girsək, bizi ak eləyəcəklər, döyəcəklər. Yox. Alınmayacaq bura. Mən kimizi bildim. Oraya düştü bura. Çal. İyi. Hoppa hoppa. Yolcaydı. Çal. Cümüş, cümüş. Ya hele cümüş. Ne bileyim, yığmaq istemiyorum. Hiç ne yoktu. Yaxşı belki de bura gideyim. Burada da hala yok, yol yoktu. Burada olmalıdır. Yaxşısı kartanı açan görəcək. Təpəndir də yavaş-yavaş. Neysə, görüşürük. Sən çıxdıq, xadayaq. Bəl gedək. Yox, bura həmin ki qoydu. Yavaş-yavaş təpənəyin və görək qabaqdan olacaq. Məncə yaxşısı odur ki, buradan çıxmaq deyil. Boş yerinə gəlmişik. Heç bir şey yox. Amma orada da yaxınına da bir quyu var idi. İstəyirsiniz, sonra da bir deyək görək nə var. So, evdəyik. Eve gel, çatana kadar ucu adam öldü. Sonra şu nesel çattım, ölüp öldü. Ölüp geldim. Burası da başka cürə gelmeyi oldu işte. Yani istiyorsanız kartaya dikkat edin. Gideyim, baxalım her yere. Görək. Başka ne tapırıq? Tərpənəyin yavaş yavaş. Aha, pustaniye. Tırpaqlıq. Tırpaqlıq, tırpaqlıq, tırpaqlıq. Bunu sizə tövsiyə eləyəm ki, bunu qırıb götürəsiz sözünüzə, bunun baltanı qırırdıq. Çünki bundan kaktus və braniya zəkli olacaq, kalkan. Geyinən iki bir kalkan verəcək, tə bizə çoxmasa deyə burada. Zaşita. Əqrəb gəlir. Bu, əqrəb öldü. Yox, səcəsən yox. Bunu elə bunu sihirlə öldürək. Yaradı olaq. Nə qəşək? Yavaşca, buram, buram. Sər-sərdir, sər-sərdir. Gün orta olsa lap yaxşı olar, balı əlimizdən çəkərdik. Aha, bir dənə. Süper əyala. Görək, burada nə var? Qəşəkdir, dərindir.
Sandıq. Sandığın içində yenə lazım olmayan bir şeydir. İkinci səfər. Ayaqqabı olsaydı tez qaçan ayaqqabı var. Olsaydı laf yaxşı olardı. Tez qaçırıq da o ayaqqabı bizdə olandı. Onu tapmaq lazımdır belə. Ən çox vacibi mənim kimi eləməyin. Birinci bu yolları zaten gəzin görün nə var. Ayaqqabı tapdırsa çox gözəldir. Ayaqqabı belə bütün oyunun finalına kimi bizə lazımdır. Qəşək sandıq. Gerek sandığın içində nə var? Və açdıq. Süper. Əla. Bu volşebnaya zərkaladı. Volşebnaya... Yo, sinətəyə bağlıydı. Volşebnaya güzgün. Bunu belə bassaq, evdə yaranacaq, deyib burada. Və o, ən birinci vaxt harada yaranırmış, harada yaranırıq, elə orada. Ən birinci harada yaranmışsınızsa, elə orada da ev üzvədim. Sizə tövsiyəmdir. Amma məsələn, deyib burada yaranmışsınızsa da ən birinci. Burada düzəltmək istəyirsinizsə evi, öləndə həmişə burada yaranırsınız. Amma kravat düzəltsəz, kravat var. Kravatı düzəldib. O məsələn, öz evinizdə kravatda burada yatsaz, çünki burada yox, burada həmişə öləndə yaranasınız. Kravat yaxşıdır da, belə istəsəz. Dəmiri görürüm. Cəbdən alıb qoyarım. Torpağın altında da var. Torpağın altında da son da altdan qazaq verir. Çünki torpaq döşüləcək. Sən qəşək. Bir dənə dəmir qəşək. Svinyet çıxıqmay, dəmir yox, amma svinyet çıxı dəmirdir. Çünki dəmir də çıxa bilər, svinyet də. Platina da çıxa bilər, qızıl da. Qızıl balıq. Tuzağa baxın. Gəl, yaxşı bunun qıranı tuzağı. Yavaş, sən hara? Deyə, qıramın tuzağın üstünə. Ağraq, indi bunun neyini? Bunu atar. Yox, elə etdən. Yox, yox, yox. Öldürmə, xaş elə. Üstüm, ey, promoy. Böyle soğraşsan, öl. Bir dənəsini öldürə bilmədim, ey. Nə bədbaxt adamım. Qəşşək. Burada da elə heç nə yox idi. Amma heç olmasa, bir iki dənə oğum. Bir iki dənə sandıq tapa bildik. Və görsətdiyim kimi. Deyə baxın. Şuka. Hə, bu. Gördünüz? Belə. İndi gedəyəm bu anki tərəfi baxaq, görək bu tərəfdə nə var və getdik. So, çatdıq. Gəlin, anionlar var, onu siləyin. Kim bilmək istəyirsə, belə tez necə silmək olar, yoxsa bir saat nə bilim. Götürün bunu, bura qoyun. Yox, bunu götürün, bu lazımdır. Kontrola basırsınız, basılı tutursunuz və çəkirsiniz. Belə. Kim də belə qazmaq istəyirsə, həmən kimi kontrola bir dəfə basırsınız və qazırsınız. Amma anionu belə tez tutulamaq istəyirsə, kontrol basılı tutursunuz. Kontroldakı kim belə kontrol başa düşmədirsə, yazılıb ora C, T, R, L. C, T, R, L. Windows knopkanın yanı, sol tərəfində. Ay, bidat. Bagrənic. Bagrənic çox pis yerdir və orada bizi ətimizi çox tez yiyəcəklər. Ya Allah deyək girdik. Hoppa, qəşək sandıq. Gidəyən sandığı götürəyim. Yox, əsəcində nə qədər? Həmiş kimi işim olmayan adamam. Nə bilim, həmək kimi zibilan yanlardır. Yavaş-yavaş, qəşək. Burada da bir dənə boss var, Bagrənici yerində. Hələm indi boss vaxt deyildə. Çünki hələm heç nəyimiz yoxdur. Bu niyə FPS yatırə belə? Onu bilmək istəyərəm. Və dostlar, bu terrariyanı çəkib qutaran kimi də ki, Borderlands oyunu çəkəyim. O, qar, qarı yığırıq. Qar yaxşı. Qarı yığdıq, indi biləsiz nə. Tez yığ, uğraş. Sağ ol. Bir cipruna. Qışt buna. Yox. Sıqa çıxmaq var indi buradan. Vay be. Nə qararın, qaldıq burada da. Hə, qar. Qardakı deyə baxsın. Deyə görsəz, bir dənə qar lazımdır. 16 dənə qardır. 8 can alır. Şansdak, bləd. Başlayın, soruşsun. Öldürdülər.
Nə qarağın təzənə qaçaq. Ay ya Allah. Bezməyə qaçmaq. Hə, nəsə. Deyəm. 240 dənə qaçdım. Qardaşı yaxşı debir atırsan canı gedir. Getdi yora. Ay bla. Yaxşı sonu bildim ki ora qaçmaq lazım deyil. Gəri ora gücdənə heçə qaçaq. Gördüyünüz kimi ora girən kimi məni öldürürlər həmən dəqiqə. Yaxşı gəlin bura. Yığdığımız Serebranı yığdıqdan 11 dənə bir şey. Ox cədə bilərik. Şey kirka cədə bilərik. Yox kirka 12 dənə desin lazımdır. Var idi da orada. Niyə yığmadım bilmirəm. Kirkacı, aha deyə babu kalkan deyə bir dənə zaşıda verir. Gey gindik, babilə. Süper ayaq. Lazım bir şey, naşıvkalardır. Sandıqları yığağın. Ya da yox, qoy ayağın bura yaxşısın. Postovit zapası, yox, быстрая стопка, babilə. Hop, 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 hop. Lazım olmayan ayınları yığağımda yakıştı. Güzel. Sonra sesif götürürük. Neyse indi qaçağın iki tarafı. Bilmem bu ikinci bölüm heç bir şeye adiyyatı olmadı. Heç ne eləyə bilmədik ama yeniden ki görək. Ne çalışıb eləyə biləcəyik baxaq. Yavaş yavaş düşeyin aşağı. Sə çatdıq, indi burdan bilən belə yolu düzək, de belə. Ki rahat çıxmaq olsun. Sən, dağın başındayıq. Dağdakı maşallah, bərəkallah. Mən boyda deyim. De belə yol düzədirik, sən buradayıq. Bu nədir? Silibrodur. Silibro olsa lap yaxşı olar. Amma silibro nə gəzir ki belə yerdə? Platino, quşu platinonu. Platino dağın başında, süper əyla. Yavaş yavaş düşeyin. Sandıq. Allah'a yer dediğim ayağına bak. Açtım. Yox. Zaşita bir. Dibijeniya yok. Zaşita kalkan. Kalkanım ne kadar olacak? Yeni bir yeni. Kalkanım şu 5 tane kalkan var. Teyce yazılır da buranın yeni. Можно надеть. Медленно восстанавливает жизнь. Canımızı yavaş yavaş çoxaldır ve derman deyicek çoxaldır. Böyle derman koydum oraya. Позволяет собирать лозы с винограда. Бабы мало лазим, дель просто калкан бер ротсен. Так, нужно увеличить скорость движения. Бабы джазмаем за тез жюдендер. Она мусталих те 3% артык дешек. Бурда мэнзе сандык олабилет. Ахсы чайм баха. Дэйшет. Сандык не кадар дей. Сандыктан гель бах. Биден сандык ехту. Оп, слизнинлер не кадар дей. Бунларын элэм босстарда вар. Bost hərə lap maraqlı. Yox, cümleyə çatdı. Cümleyə lap qəşəkdir. Cümleyə də meşəlik. Mauglin qaldığı yer. Nədir, nədir, nədir? Qat yox. Maraqlı, maraqlı. Qanişli maraqlı. Dil çəkiləni. Opa, FPS niyə belə yatdı? Nəsə bu, belə çox getdiyində batarya FPS. Və kapiyol da ki bu da. FPS özünə gəl. İndi məsələn, bura çıxan kimi görmək FPS özünə gələcək. Bilmirəm nədə, indi məndə nədəsə video çəkirəm FPS indir aşağı. Kapiyol da şey. Yəni. Cüngülədə çox yaxşı anyonlar tapmaq olar. Mütləq, çox iyi, çox. Çünki orada hər yer açıqlıqdır da. Cüngüləyimiz burada. Bu şey döyüşçü ınslağıdır, baxaq tez. Uran və bilicinin bayı, hə, qabaq döyüşçüsü. Amma burada çox apasında, nə qədər qəşək yer olsa da, anyonlar yaxşı olsa da apasını yedir. Xaş eləm, ölmə. Elmanı nətədə götürməliyim özümə. Bəlkə sandığın sinə çıxar. İtaliyaya yayına tez yolu bağlayıq. Yeri getdənə burdan.
Şu bağladım. Bağladım bacı ha. Sen orada değil. Yani tuzak, çörek, akreç, mince de yiyip mağaranı sen. Tamam şimdi. Ne olur ya yani bugün baktım ben. Çok güzel bugün baktım var. Değişik güzel. Anladık böyle. Şey, bir tane de yiyelim. Göre bu da yedi olacak da. Girdik sanma. Bu ne diyor? Обнаружит врагов рядом с вами. Düşmanlarımızı gösteriyor. 3 tane kalkan verir. Süper. Kalkan ucu 800 oldu. Paltar dedi işte isim düzeltmeye de ihtiyaç yoktu. Ama ucu ceza düşür. Bir tane geçen mağara tapsak öyle orada girip akşamımızı işe seyredebiliriz. Kaçıldı ne uğraş geldi. Kaçtan ne sende? Kızı kız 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 kız. Yuh tesi sen yok. Bak kur. Vah. Sandık. Düşün bir de sandığı. Bunu senden bence bir şey. Winchester dolduruyor hala. Siz oynayın diyorsunuz size ben de 5 etrak çıkarım. Ben de yoktu. Düştük koyuyor musun Allah da koyuyor. İyi bir şey. Serbest kadar. Vay. Yo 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 bak bak bak. Hesaplaşma. Piranim. Böyle bir işte. Şey süper eyvallah. Yok yok haşilla. Öldürmeyin ve öldük. Ya bura geldim tezden. İndi gücden öfke edeceğim oran. Bakın indi nete gücden öfke edeceğim oran. İndi dostlar ben gedirəm. Bakın bura. Siribro yığacağım. Cümüş yığacağım. Ya cümüş ya demir. Görüm hansından çok yığa bilsem. Paltarımı gücdendirəcəm. Silah alacağım tezden. Güclü paltarda gedəcəyik. İndi en vacibi. Kirka düzeltirik ki 5'ler tez qıraq. Kirka hanım. Bir. 12'den. Hə ağaç da lazımdır. Ağacım yoktu mənim. Tarif ağaçlarım. 7 dana var. Gerek ağaç. Yok ağaç ne kadardır. Git. Cebden maçom öyle görürüm. Bu ne düzeltmiş siri buradan. Biz qatavlayın. Ay Allah. Yandırmışıq cebden. Lom kimi işləyirik. 45 şans. Çö. Nə pis gəldi. 45. Çox pis. Tuxta gəldi. Zəif sürətdə. Bu yaxşı sürət. Nəyəsə. Bunlar da yığaq. Bura bu silahlarımızı. Aksesuar. Aksesuar da bıraq. Oh. Şu, ben gedirəm indi yığma. Yığıb indi gələcəm. Görün nə qədər yığa biləcəm. Görün buralarda nə qədər yığa biləcəm. Getdim baxın. Şu, çatdıq burada. Heç nə də yığmamışam. Və nə tər olursa gedədi. Maraqlısı da ki, vəbşi budur. Sende güçlü de kirkamız var geç etsin. Tez de kırılır kanyonları. Kanyon derim mi? Rudaları. Tez kırak. Kavinde adam da yüreğe de var. Sen yürüme. Yavaşça hop. Ay bir daha. Kesin bunları yapayım. Necid tam buradan. Yine derman götürme yerine çıktı lan. Yürücük öldü lan. Yavaşça bunu da çıkırıq yok burada. Oooo sakla sakla sakınlıq. Sakla sandığımız. Geşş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 
Dediğim ayakkabı taptık. Dostlar dostlar dostlar. Ayakkabı taptık. Sapagi girim yasa. Taptık. Dediğim için lan bu. Jungle'ye kızı kesmiyor. Keşke seni seriye bir ala yığırıq süper idi. Ayala getirdim. Oy bombam var da ben niye bombam buram? Tullif bana tez partlatmam. Boom. Keşek. Nesi dene? Seribro. 50 dene. Bak bir de. Sandık çektim. Kalmıştı orada sandık. Suk. Deh ayakkabı. Şuursuzuna bomba kaçır. Şimdi test satacağım ora. Birinci test etsiz gidirik Siribro'nu. Görek paltarı yüzünü satır. Zeldim. Paltar paltar paltar. Siribro. Platina yok. Svinets. Siribro. Все bu kadar değilse. Düşürüyor aşağı. Siribro. Nasıl çıktı o? Kaskaya. Kaskaya satır. Kaskada için neyim ben kaskada. Все, can da götürürük. Can mütləqi. Can da bırak diye bırak. Yani de böyle basıp içeyim canı. Bomba da almışam. 62 can alır bomba. Çok süper. Neyse. W3. Getdi yora. Bir söz deyim ki o sandığı götürəcəmi. Buna, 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 buna. Sağ ol, buna. Ay, yürücə doldan ha. Getdik, geriyə tez. Güllək mi qaçaqdı? Uhuu! Buna deyicə edirəm mən də. Güvə zombi gəlməz. Tez qaçı, zombinin elə böyüsən sən. Tez edin. Yavaşca buradan düşək. Suyun içinə düşməlisin üçün. Sandığa el vurmuşuz. Bakmış içinde heç bir şey var idi ama elə bir şey yokmuş. Ne dedim özüm de bilmedim. Getdik. Sandık haradasan orada. Sen yerine dur burada. Sen de elə onun kimi. Dayandı. Hırışmayla. Sandık. Ben buradayım. Hop. Bir şey. Beydim dana. Yaxşıdır ki, yaxşıdır. Nəsə qalsın. Bax bax. Şnə var idi bu yanı. Bu veriş skorz bliznimə boyu. Qışır. Deyin bu sloqla lap tez vuracaq. Elə bir sürətlə vurmuruq amma nəsə. Şunda susmam. Şəkləndə sandıq. Arı yer getdi ana burdan. Arı pətəkdə yoxsa bu? Hə, qrabnitsa. Qaləmin qrabnitsasını tapmışıq. Super. Bomba kimi getdi. Super, super şey. Silah. Silah deyil bu, belə şey deyil. Belə atırıq. Işıq verir azmaz. Şu an ışıq da demiyorum. Işıq da dən etsən. Yenə sən. Oy ne kadar da can alır ya. Ben kartopla el öldürdüm. Çık da nada. Kofi çıktı mı? Yok. Ay bıy. Yoksa ben de bezdim konkretçen bu video son koyakın. Ama şimdi sabah çok güzel oynayacağım. Çünkü sabah uşa cüc deneceğim. Bəli, indi videonu dayandırıb görüm güclənə bilsəm güclənəcəm. Amma da çox gözəl getdik. Deyir ki, hasaddır. Hər bir videonda dayandırıb deyir, bax bura kimi gedəcəm. Bilirəm bu seri çox maraqsız oldu amma Allah haqqı ki da indi gələn seri lap gözəl olacaq. Bu indiki seriyədə nə bilim yollar zətlər açdıq. Da bu Terraria belə oyundur ki dostlar. İndi 20 dəqiqə yarım saat çəkirəm amma əslində 2 saatdır ki mən bu oyunla hələ bayaqdan əlləşirəm. Amma əslində heç nə yoxdur. Belə oyundur da bu. Amma indi o 3-cü seriyada çox biləm yeniyəcəm. Paltarımız da qəşəkdir. Güclü və Jungle-də tapdıq. Yaxşı ki, bir dənə Jungle-də çoxlu sandıqlar var. Və sandıqları açdıqca
güclənəcək. Güclənəcəksə də ki, boss öldürəcək bu bossu. Çox asan bossdur. Arena düzəldib boss öldürəcək və çox gözəl gedəcək oyun. Çox gözəli. Belə durum 1 saat təzədən ora qaçım, bura qaçım. Onu eləyim, bunu eləyim, elə bir şey olmayacaq. Çünki oyun lap rahat olacaq. Nəsə dostlar, sizlə bu videoda istəyirəm ki 4 like yığılsın və 3-cü bölüm sizlərlə bərabərdir. Vallahi deyirəm ki, çox gözəl olacaq 3-cü bölüm. Nəsə, 4 like yığılsın və video sizlərlədir. Sizlə məndim Emil, kanalıma abunə olub və like atmağı unutmayın. Dostlar, bir də ki, o yadınızı həmişə, nə bilim, mışqanın gündə 1 milyon dəfə bir yerə basırsınız. Amma mən videoma baxıb, nə olar ki, elə o milyonu ilə bir dənəsə babıra klik eləyib, like-a bassaz və takip atsaz, çox sevinərəm dostlar. Xahiş edirəm sizdən. Nəsə, sağ olun və salamat qalın. Görüşənə də şamınızı öpürəm.